Vətən müharibəsi başlayanda o da silaha sarılaraq düşmənin üzərinə yollandı. 2020-ci ilin sentyabrın 27-sindən Azərbaycan ordusunun əks-hücum əməliyyatlarında iştirak etdi. Elə də igidliyi və vətənsevərliyi ilə də adını tarixə əbədi həkk etdirdi Maarif. Rahimoğlu Həsənov Ağdərə, Suqovuşan istiqamətlərində gedən gərgin döyüşlərdə xüsusi qəhrəmanlıqlar göstərdi. Sonuncu dəfə Ağdərə istiqamətində döyüşərkən şəhadətə yüksəldi Maarif. Göyçayın Şəhidlər Xiyabanda uyuyan qəhrəmanımız ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olundu. Göyçayın birinci Ərəb Cəbirli kəndində dünyaya göz açan Maarifin və onun kimi vətən yolunda canını fəda edən minlərlə igidimizin xatirəsi unudulmur. Onların hər kəs üçün nümunə olan şərəfli həyat yolu yeni yetmə və gənclərə daima aşılanır. Yəni, hiç döyüşə girməyin də demədi, amma sonra həmən gecə döyüşə girdiyim bildiyi ki, ondan sonra da xəbər olmadı. Həmən gün döyüşüb səhəri şəhid olmuşdu. 15 gündə döyüşlərdə iştirak eləmişdi. Əmsinlə halallıq. 20, hə. Amma həmən günü halallıq alıb əmsindən zəng eləyib ki, ağır döyüşə girilir. Bu döyüşdə bilirdilər onlar ki, geri dönüşləri yoxdur. Çünki özü də əmsinə deyib ki, əmi, bizim gəlişimiz yoxdur, halallıq istəyirəm səndən. Bizə yığıb deməyib ki, yəqin ki, narahat olmağımız üçün deməyib.